Hər kəsə yepyeni videodan salam dostlar. Kanalıma abunə olmağı, like atmağı unutmayın dostlar. Bugün sizlərlə bir yerdə Minecraft 2026-nın bölüm 2-də ev düzəldəcəyik özümüzə. Bildiyiniz kimi bundan lap əvvəlki kanalımda ilk dəfə video çəkəndə nə idi? Əgər məni lap əvvəldə takip edən var idisə, evimi bir köy evində eləmişdim. İndi də yenə burada eləmə fikrim var. Biraz bu hissəni biraz uzadacağam. Ondan sonra buranı belə böyüdəcəm. Və konkret evimi düzəldəcəm dostlar. İndi bu evi düzəltmək üçün isə əlimdə olan hərəkətlərdən istifadə etməyə çalışacağam dostlar. İlk olaraq məsələn bunu böyüdək 3 dənə belə buraya kimi gətirək. Konkret gözəl olsun, daha gözəl olsun. Sonra əlimdə olan əşyalarla daha da böyütmək istəyirəm. Gəl elə buradan elə düzəldəcəm. Evi daha da böyüdəcəm. Sonra ikinci mərtəbəndə gələn bölümləri də atacağam. Və ondan sonra biraz da gəlişdirəcəm. İlk evimizi belə eləyək. Yəni çox əziyyət verməyə ehtiyac yoxdur. İndi bu hissəni də düzəldim. İndi bu hissəni düzəldəndən sonra bu hissəni konkret hazırlamaq üçün indi odunlarıma baxım. Odunlardan neçədən də 64 tane odun qırmışam. Yaxşıdır. Baxım görüm indi bu hissələri qıraq. Bu hissələri qırandan sonra əlimizdəki nə idi? Odunların sayını istifadə edəcəm. Odunların sayını istifadə etmək üçün çölə çıxıram birinci. Buradan da ilk evin təməlləri görürsünüz dostlar. Konkret bu evi düzəltdim. Bir dəqiqə bu evi düzəltdim indi. Bu hissə gəldi. Bir dəqiqə bu pis olur da. Arada bir belə gəlməsi biraz pisdir. Dostlar bu videodan əvvəlki videonu izləməyi unutmayın. Nə idi? Videonun axırında bu videonun axırında onu keçən birinci bölümü qoyacağım. Yəni bu videonu birinci bölümü izləmədinizsə, ikinci bölümü izlədikdən sonra nə idi? Birinci bölümü izləməyinizi tövsiyə edirəm. O da yaxşı bir bölüm idi. Bax görək əlimdə 8 dənə bundan var. İndi taktikanı düzəldəcəm. Taktika nədir heç bilirsən? Yaxşı sual. İndi ilk olaraq evimi belə düzəldim. Bunu belə eləyək. Bunu biraz bunu belə eləyək. Bu biraz pis olur. Bunun olması biraz pis oldu. Amma neysə düzəldəcəm yenə də. Bax görək. Qaldı əlimdə. Всё. Bunu hazırladıq. Sonra bir tərəfdə düzəldəcəm. Sonra üstünü bağlayacağım. Sonra ilk günkü evim düzələcək. Yəni bu hələ ki başlanğıc evdir. Daha özənlə düzəldəcəyim evlər olacaq dostlar. Çəkilin də bir dəqiqə yatıram. Baxaq görək. İndi birazdan səhər durub gələk damı düzəldim. Damı düzəldəndən sonra ev konkret çox hissəsi hazır olacaq. Yəni də baxaq görək nə qədər hissəsi hazır olmasa gələn bölümə onu saxlamaq istəmirəm. Çoxdan bu bölümdə hazır eləmək istəyirəm. İndi bu bölümdə ilk olaraq odunum yox imiş. Bax görək, özümə biraz bütün odunları bunun üçün istifadə edəcəm. 40 dənə məncə bəs eləyəcək. Rahatlıqla bəs eləyər dostlar. 44 dənə məncə konkret bəs eləyəcək. Sağ hissəsini hazırlayandan sonra biraz görüntücə biraz pislədim elə bil. Birazı çox yox. Hiss eləm. İndi bunu hazırlayaq. Götürdüm onu. Sıfır ziyanla işləyirəm. Bu hissə konkret hazır olandan sonra evə gedirsən, yuxarı hissəsinə gedirik. Bax görək. Yəni elə bunu belə eləyim. Elə daha gözəl olsun. Elə daha yaxşı görünür. Baxaq görək indi arxa hissəsində. Elə daha yaxşıdır. Mənim fikrimcə. Başqa cür necə yaxşı olacağını fikirləşsə dostlar, yorumlara yazın. Sizin fikirləriniz mənim üçün həmişə dəyərlidir. İndi keçək görək nə edə bildik. İlk olaraq birinci bura biraz daş qoyum. Biraz çıxım yuxarı görüm nə edə bildim. Birinci bu hissəni tamamlayaq. İndi buranı qutaraq. Bu hissəni belə hazırlayayım. Bu hissəni belə hazırlayandan sonra onu daha da yaxşı eləyə bilərdim desən.
Yox, bir dəqiqə, onu səhv elədik. Bunu qırım belə. Bir dəqiqə, bunu da belə eləyək. Bunu da belə eləyəndən sonra, çox şey özü hazırlamış olacam. Biraz mənə taxta lazımdır. Taxtaları da hazırlayaq. Biraz elə bil çox hazırladım. Taxta yox ha. O pilləkəndən biraz çox hazırladım. Amma heç olmaz, gəlin bölümlərdə lazım olacaq bizə onsuz da. Yaradacağımız yapılar üçün. Aha. Bunu qıraq. Ortadan bir dənə. Əvvəl burada taxtalar olurdu, odunlar. Biraz gözəlləşdirdim evi. Yaxşı oldu məncə. Bax görək. 10 numara 5 yıldız. Məndən yaxşı ev düzəldim bunları. Nələrəm mən, nə düzəldirəm mən. İndi bu hissəsində düzəldək. Bax. 1, 2, 3, 4. 1, 2, 3, 4. 5, 6. Bunu bir dənə elədik. Burada bir dənə qoyaq. Tankı. Biraz da irəliyim. Bunu biraz da böyüdüm. Torpaq qoyaq bura. Sonra torpaqlar, 2 dənə torpağım var üstümdə. İnşallah çatar. Tam 2 dənə. Tam çatdı. Hani deyəsəm bir dəqiqə bu hissədə çatmıyormuş. Qıraq görək odun. Torpaq. Bu torpağı da qırandan sonra alt dənə. Nə edirdik ya biz, yadımdan çıxdı. 2 dənə tuzaq qapısı eləyim. Bax görək tuzaq qapısı necə eləyirlər. Mükəmməl bir beyinlə gəlirəm, ortada bir şey yox deyə. Yəni hazırlayamadım desin. Aha, bundan bir 2 dənə lazımdır mən. 12 dəst geçsin bura. İndi bu hissəni təmiz hazırlayaq. Hop hop hop. Evi də düzəltdim, qapısı da buradan. Bu hissələri də belə hazırlayıram. Gələn bölmədə camları çoxdan taxacam, ətrafda biraz düzəldəcəm. Bəlkə yeraltı nə idi, yeraltıya da bir qat düşdüm. Eləyə bilərik elə dostlar. Neyse, bunu da son eləyək özü. Gələn bölümdə biraz evin içini düzəldəcəm. Sonra aşağı hissəsini də düzəldəcəm özümə. Aşağı hissəsini daha çox biraz daha gözəlləməyə fikirləşirəm. Onsuz da əvvəlcədən bunun biraz düzəlişi var idi deyə bu bölüm o qədər də əziyyət çəkəsi olmadı. Sağ olun dostlar. Gələn videolarda görüşənədək.